Halqa artisti Bilal Əliyevə ağır xəbər verib. Müğənninin atası 88 yaşında dünyasını dəyişib. Bu haqqda Bilal Əliyev özü məlumat verib. O bildirib ki, atası bir həftə əvvəl rəhmətə gedib. Bu ağır günlərdə dərdimin üstünə bir dərd də gəldi. Canımdan çox sevdiyim əziz atamı bir həftə əvvəl itirdim. Hələ də özümə gələ bilmirəm. Atam son illər həyat yoldaşının və övladlarının vaxtsız ölümünü çox dərtd edirdi. Nə qədər qayğı göstərsəm də onu bu dərddən xilas edə bilmədim. 88 yaşında gözlərini yumaraq bütün doğmalarına qoşuldu. Allah rəhmət eləsin.